Salam dostlar, zəhmətkeş əkinçilər. Bugün 23 aprel 2025-ci ildir. Şirvan şəhərinin Hacı Qəhrəmanlı qəsəbəsindəyik. Dostumuzun istixanasında Artsiz firmasına məxsus Tibron F1 pomidor çeşidini əkmişik burada. Əkin tarixi yanvarın 24-ü, bugünkü tarix aprelin 23-ü. Məhsuldarlıq göz qabağındadır. Baxın, bitki olaraq baxın. Meyvə quruluşuna, bitkinin gedişatına və təpə nöqtəsinin hələ də inkişafda olduğunu sizə göstərirəm. Deməli, birinci salxım, ikinci salxım, 3, 4, 5, 6-cı güldədir, 7-ci güldədir, 8-ci təzə gül açır. Bura Fərhad qardaşımızın istixanasıdır. Fərhad, sən nə deyə bilərsən qardaş bu sort barədə? Çox gözəl, birinci dəfədir. Fikirlərim maraqlıdır. Allah həmişə bazarınızı versin. Çox gözəl sortdur. Oktyabrın 8-də 300 dənə əkmişdim. O kollar hələ durur. 15-ci, 16-cı salxımını qoyur. Xəstəliyə, fuzarmə çox dözümlüdür. Bu da fakt. Yanvarın 24-də əkdiyim 32 günlük ştil idi. Yəni elə də yaşlı ştil bölüydü. Bu da göz qabağında 1, 2, 3, 4, 5, 6, 7, 8, 9-cu güldür. Bərkliyi, partlamağı yox. Standart 200 qramlıq. Rəngi normal, Çox. sərtliyi əla, Çox. rəf ömrü yaxşıdır. Bazara göndərmirsən heç? Çox. Nə deyirlər rəf ömründən? Lap çox gözəl bərkliyi var. Özdəki, yəni bu sortu belə götürəndə o biri böyük sortlardan həmişə fərq qoyulur. Bugünkü günü 2 manat odursa, 2.30, 2.40 da budur. Çünki bunun standartlığı, bərkliyi